Rusiyanın hüquq mühafizə orqanları bomba qoyulması təhlükəsi ilə bağlı paytaxt Moskvada ona yaxın ticarət mərkəzində araşdırma aparıb. Bu barədə TASA əməliyyat xidmətlərindən məlumat verilib. Qeyd olunub ki, martın 25-də ona yaxın ticarət mərkəzinə partlayıcı qoyulması barədə məlumat daxil olub. Ona görə də həmin məkanlardan ziyarətçilərin çoxu təxliyə edilib. Hazırda ticarət mərkəzlərinə baxış keçirilir. Məlumata görə artıq bir neçə mərkəz yoxlanılıb. Məlumat təsdiqini tapmayıb və yalnız bundan sonra oradakı iş bərpa olunub.